Metal işləmə qədim və nadir sənət növlərindən biridir. Azərbaycanda bu sənətin tarixi çox qədimdir. Amma 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində bu sahəyə maraq azalıb. Demək olar ki, unudulmaq dərəcəsinə çatıb. Gəncə şəhərində yaşayan Mübariz Əkbərov unudulmaqda olan metal işləmə sənətini yaşadan insanlardandır. Mübariz Əkbərov 1955-ci ildə Gəncə şəhərində doğulub. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin rəssamlıq fakültəsinə daxil olub. Dediyinə görə, indi ölkədə milli xəncərlər düzəldən yeganə ustadır. Onun əsərləri dünyanın bir sıra muzeylərində və fərdi kolleksiyalarda saxlanılır. Qəhrəmanımız ali təhsil alarkən metal üzərində oyma sənəti ilə məşğul olmağa maraq göstərib. İlk olaraq Azərbaycanda mövcud olan xanlıqların istifadə etdiyi qılıncları, qalxanları araşdırıb. Sonra isə onların fotolarına baxaraq həmin əşyaların eynisinə hazırlayıb. Azərbaycanda metal işləmə sənətinin tarixi çox qədimlərə gedib çıxır. Ancaq çox təəssüflər olsun ki, 19-cu əsrin axırı 20-ci əsrin əvvəllərində bu sənət tədricən deməli tənəzzülə uğradı və yox olmaq dərəcəsinə qədər gəlib çıxdı. 20-ci əsrdə təsadüfən 20-ci əsrin deyək ki, axırlarında bax belə. Deməli bizim böyük rəssamımız Lətif müəllimin tövsiyəsi ilə bu sənət gəlib bax bu səviyyəyə gəldi çıxdı. Yəni burada nəyi mən demək istəyirdim? Yəni, Azərbaycan hərb tarixində bizim qılınclar, xəncərlər, xəncərlərin öz xüsusi yeri olubdur və onları deməli, regionlara da bölmək olar. Yəni, hər xanlığın özünə məxsus xəncərlər olubdur. Məsələn, sizin gördüyünüz bax, belə bir xəncər, bu xəncər məxsusdur. Zaqatala, Gəncə, Şəki zonasına, Quba zonasına məxsus olan bu xəncərlərdir. Buna Qafqaz xəncərləri deyirlər və bunlar bir neçə növ olur. Ulu qara dəstə xəncərlər, ağ dəstə xəncərlər, sonra gümüş xəncərlər belə gedir və bunlar iki stilli olur. Var Dağıstan stili deyirlər, yəni onlar bax, bu qaydada olurlar, enli böyük. Bir də olur çərkəzi xəncərlər, onlar biraz nəzik, balaca olurlar. Və bundan əlavə, yəni mən nəyi demək istəyirdim, Azərbaycan poladları çox adam bilmir. Dünyanın ən yaxşı poladı olubdur, Azərbaycan poladı. Nəyə görə? Çünki mən oxuduqca, bu sənətlə məşğul olduqca gəlib elə bir deməli, nəticələrə gəlib çıxırdım ki, yəni bu barədə bilirsiniz, araşdırmalar axtarmaq, eləmək lazımdır, bilmək lazımdır. Dünyanın ən böyük poladı, yəni birinci poladı olub Azərbaycan poladı. Adı da olub 40 nərdivan. Düzəldən də olub Əsədullah İsvahani. Çox təəssüf olsun ki, o poladdan cəmisi 3 dənə bax belə tiyə qalıbdır. Biri Tiflisdədir, biri Ermitajdadır, biri Səfirlərin şey Dağıstandadır. İkinci yerdə gedibdir polad tabun, türk poladı. Üçüncü yerdə olub polad hindu, hind poladı. Dördüncü yerdə gedib ki, gedib Dəməşq poladı. Onlar ruslar Damaskusda ilə deyirlər. Çox təəssüf olsun ki, bunu cəmat bilmir. Ancaq elə bilirlər ilə ən möhkəm polad olubdur. Dəməşq poladı, yəni Damaskusda. Bu düzgündür. Birinci yerdə Azərbaycan poladı olubdur. Mübariz bəyin universitetdə müəllimləri əməkdar rəssam Qüdrət Məmmədov, xalq rəssamı Yusif Hüseynov, əməkdar rəssam Pavel Kuzmenko, xalçaçı rəssam Lətif Kərimov olub. Dediyinə görə, əvvəllər metal işləmə sənətinə hobbi kimi baxıb. Amma onun istedadını görən Lətif Kərimov tələbəsinə bu sahədə çalışmağı məsləhət görüb. İnstitutda oxuyanda bizim müəllimimiz var idi, yəni Azərbaycanın böyük rəssamlarından biri Lətif Kərimov, xalçaçı rəssamımız. O işdə mən bu görəndə ki, mən nəyinə məşğul oluram, yəni bu sənəti görəndə o inanmadı. Birinci sözə oldu ki, sən nə millətisən? Deyəndə ki, Azərbaycanlı, özü də Gəncəli. O sevindiyindən, biz də biraz belə nətər deyilmək, çox ciddi bir adam idi. Sevindiyindən az qalırdı ki, oynaya ki, sən haradan çıxdın? Və o belə bir söz işlətdi, heç yadımdan çıxmaz. Dedi, abala, sən təsəvvür elə ki, bir əsrdir bizim çırağımız sönübdür, ocağımız sönübdür. Sən orada yeganə bir işarçısan ki, səni üfürüb belə yerləmək lazımdır, sən ağ oylanasan.
Və dedi ki, bilmirəm nə cızma qara eləyirsən, nə eləyirsən, büyündən bu sənətə, yəni elədiklərini bunlar tutuluyorsan, ancaq bununla məşğul. Bu, sana şöhrət də gətirəcək, Azərbaycanın da adını qaldıracaq, öz adını da qaldıracaq, bax belə, yəni onun tövsiyəsi ilə mən də yavaş-yavaş işləyə-işləyə gəldi. Allah şükür ki, bax bu işlər bu səviyyəyə gəldi, çatdı. Mübariz bəy 1996-cı ildə Bakıda keçirilən dekorativ tədbiqi sənət üzrə sərgidə 1999-cu ildə Dədə Qorqud dastanının 1300 illik yubileyinə həsr olunan müsabiqədə qalib olub. Ən uğurlu çıxışı isə Londonda baş tutub. Hətta qəhrəmanımıza Londonda qalıb işləmək təklifi də gəlib. Amma o bu təklifi qəbul etməyib. Almaniyada, İngiltərədə, Türkiyədə, Rusiyada, bax belə bir çox yerlərdə belə sərgilər alındı. Yəni burada nəyi demək istəyir? Amma ilk dəfə Azərbaycanda mən müsabiqə sərgisinə deməli, iştirak elədim. Biraz da qorxa-qorxa, çünki orada böyük rəssamlar iştirak edirdilər. Və birinci dəfə laureat oldu və ikinci yer götürdüm. Məndən qabaq orada xalq rəssamlarımız vardı, onlar yer götürdülər. İkinci dəfə yenə də deməli, Azərbaycanın bədii metal üzrə, tədbiqi sənət üzrə deməli, bax, belə bir böyük bir sərgisi var idi. Orada da ulu hündarımız Heydər Əliyev, deməli, o jurnin sədri idi. O sərgidə iştirak elədim və yaxşı mükafat aldım, orada da birinci yer götürdüm. Böyük Britaniyanın milli qalareyası, ən böyük qalareya orada sərgimiz oldu. Və orada mən çox böyük bizim rəssamlarımızla, deməli orada Lətif Kərimovun işləri vardı, xalçalarımız idi. Tahir Salahovdan orada iştirak elədiyi sərgidə onun deməli rəkkarlıq işləri idi. Sonra Ənvər Qarayevin Batika işləri idi. Bizim böyük rəssamımız Eldar Mikayılovun xalçaları idi və bəzi keramik işləri, bax belə-belə onunla bərabər də mən burada o metal deməli işləmə sənəti ilə orada bu işləri göstərdim. Orada da maraqlı nə oldu? Bilirsiniz, bu rəngkarlıqdır, başqa bir sənətdə rəssamın başqa növləri bütün dünyada çoxdur. Ancaq metal işləmə sənəti, mən orada gördüm ki, dünyada çox belə nadir rast gələn bir şeydir. Ona görə də onlar belə şey görməmişdilər və çox sevirlər. Hətta mən orada saxlamaq istəyirdilər, dəvət elədilər ki, sənin üçün burdan şərait yaradırıq, qal burada Londonda işlə. Dedim, yox, mən Gəncəni Londona dəyişmərəm. Çünki mən burada doğulub böyümüşəm, öz şəhərimizdir, başqa yerdə qala bilmirəm. Mübariz Əkbərov indiyə qədər 150-dən çox xəncər düzəldib. Deyir ki, metal üzərində oyma ilə məşğul olarkən əvvəlcə həmin əşyanın eskizi çəkilir. Sonra metal kəsdir və eskizə əsasən hazırlanır. Deməli, mənə çox suallar verirlər ki, bu işlər necə yaranır? Bir rəssam kimi deyə bilərəm, bütün işlər, hər şey bax, bir parça kağızdan və eskizdən yaranır. Yəni, birinci növbədə beynində bir hansısa bir fikir tutursan və onun kompozisiyasını qurursan, ondan sonra kağızda bax, belə eskizlər eləyib, ornamenti tapıb, formanı tapıb, yəni onun proporsiyalarını tapıb. Birinci növbədə kağızda bunu düzəldəndən sonra, ondan sonra keçsən metalın özündə və orada da eskiz olunur, metal deməli motorda çıxır eləyir. Yerdə qalan deməli bu rəssamlıq işləri, bu da emalatxanada oturursan, yəni orada ornamentlər bir-bir düzəltməklə, indi mən axır vaxtlar deməli şəbəkə stilində işləyirəm. Bu da dünyanın ən çətin işlərindən biridir və ən gözəl işlərindən biridir. Ondan sonra da bax belə bir-bir ornamentlər tapılmaqla bu işlər yığılır, başa çatılır, bax, belə bir şeylər olur. Yəni bütün işlər hamısı eskizdən başlayır, bir parça kağızdan. Və beynində onu düzəldirsən. Qəhrəmanımız nadir tapılan metal əşyaların eynisini hazırlayaraq şəxsi kolleksiya hazırlayır. Onlar arasında İspanlara məxsus stilet adlanan Polad qılıncın adını çəkmək olar. Bu da İspanlara məxsus olan belə bir xəncərdir. Buna stilet deyirlər. Ancaq yenə də burada mən deməli burada müsəlman ornamentlərinə, yəni Azərbaycan ornamentlərindən istifadə elədim. Eləməklə bax belə bir iş yarandı. Bu da sərgilərdə çox deməli maraqlı olur, gəlirlər, baxırlar, onlar da çox bəyənir, sevirlər. Bundan əlavə müraciət elədim deməli. Yəni bu iş yarım çıxdı, mən bunun üstündə işləyirəm. Bu bizə məxsus olan xəncər deyil. Bu Nepala məxsus olan bir xəncərdir. Adı da bunun kükürüdür. İndi bu yarımçıqda, bu dəqiqə bunun hal-hazırda bu iş üstündə işləyirəm. Allahın köməyi ilə qurtarandan sonra yaxşı bir iş çıxmalıdır. Belə də bunun bax belə çox qəribə belə forması var. Belə bir onun belə də var belə qəribə.
Yəni bu bubisi xəncərlərdən fərqli olaraq üst tərəfindən gedir. Oturur yana bax belə bir xəncər olacaqdı. İndi bunun gümüşləmək qalıbdı. Bəzi işləri durur. Və bundan əlavə yenə də axırıncı mənim işlərimdən biri belə bir ingilis xəncərinə müraciət elədik. Bunu da yenə elə əvvəllə bir yerdə fikirləşdik, adını tapdıq və bu işin adını da qoyduq Kral. Yəni bu xəncər ingilislərə Avropaya məxsus olan xəncərlərdən biridir. Adı da Kral. Görürsün, bunun da özünə məxsus belə bir tiyası var. Yenə də ancaq ona baxmayaraq burada Gəncə sözü, M hərfi, yəni yazmağa məcburuq. Müraciət elədim Dünya Xalqlarının işlərinə. Və belə bir xəncər deməli yarandı. Burada da qəribə nədir? Bunun bütün forması, hamısı bu ərəblərə məxsus olan bir xəncərdir. Dünyada buna cəmbiyə deyirlər. Ərəblərə deməli məxsus olan bir xəncərdir, belə bir xəncərdir. Ancaq ornamentlər gördüyünüz kimi, yəni bizim Azərbaycan ornamentlərdir. Onlardan istifadə elədim. Və dostum mənim deməli Azərbaycanın böyük aktyorlarından biri Ənvər Həsənovun tövsiyəsi ilə bu işin, bilirsiniz, hər bir işin adı olmalıdır. Və onunla bərabər fikirləşdik və bu işin adını qoyduq Şeyx. Yəni bərəblərə məxsus olduğu üçün bu işin adı Şeyxdir. Yəni bu çox unikal bir xəncərlərdən biridir. Rəssam bir sıra Azərbaycan filmləri üçün silahlar hazırlayıb. 2009-cu ildə quruluşçu rejissor Rövşən Almuradlı tərəfindən tarixi dram və müharibə janrında ekranlaşdırılan Cavad Xan filminin rəssamı Mübariz Əkbərov olub. O, filmdə istifadə olunan dəbilgələri, qalxanları, eləcə də Cavad Xanın və Sisyanovun qılıncını qısa müddətə hazırlayıb. Bir neçə filmlərdə dəvət elədilər. Əsas alındı deməli Cavad Xan filmində. Orada mən o filmə dəvət elədilər. Və o filmin deməli silahları, sonra Cavad xanımın geyimi, yəni o zirehini onları hazırladım. Deməli o filmdə bax belə bir Cavad xan bu qılınclardan, bu qılıncdan istifadə elədi əsasən. Yəni o filmdə çəkildi. Ondan əlavə deməli, o filmdə bir epizod var idi. Cavad xan deyir, axırıncı mən deyir, döyüşümü dədə-baba paltarında və dədə-baba qılıncında yəni vuruşacağam. Onda da bax, bu qılınc həmin o filmdə deməli, çəkildi. Bu Cavad xanın deməli, bax, belə bir qılıncıdır, yəni qədim qılınc. Bu qılıncın xüsusiyyəti nədir? Yəni, bu qılınc mən o vaxt düzəltdim və dünya sübut elədim ki, düz qılınc təkcə rusların, yəni Avropanın olmayıb, həm də bizim olub. Çünki Babəkin devrində bax belə düz qılınclardan istifadə olunubdur. Və burada da xüsusiyyət nədir? Biz yeganə bir millətik ki, qılıncı yaxud da xəncəri çox sevirik, həməşə belimizə bağlamışıq. Onun üstünə bax belə bəzəklər vurub, belə gözəlləşdirmişik, belə istifadə eləmişik. Ondan başqa, bu qılıncdan da orada deməli Siyanov. Orada rolunda çəkən Ramiz Novruzov, o istifadə elədi bu qılıncdan. Bu qılınc da orada Cavad xan filmində deməli çəkildi. Bu qılınc da Qafqaz qılıncı adı ilə gedir. Bu məxsusdur Qafqaz çərkəzlərini, çərkəzi qılınc deyirlər. Yəni şaşqa da deyirlər ruslar. Şaşqa sözü çərkəzində böyük bıçaq deməkdir. Həm söhbətimiz maraqlı qamçılar da hazırlayır. Qamçının tutxac hissəsinə isə cüyür ayağını əlavə edib. Bu milli qamçı gedir bizdə, cüyür ayağına istifadə olunubdur. Bu Azərbaycanlılar bunu qədimdən istifadə edirlər, indiyənə də qədər də istifadə edirlər. Cüyür ayağından belə qamçılar düzəlirlər. Bu qamçılar bir neçə yerə bölünübdür. Xüsusilə onlar olubdur ki, belə bəy qamçıları deyilən bir şey. Mən də bunun belə bir qırıq hissəsinə Türkiyədə, İstanbulda rast gəldim. Oturdum, fikirləşdim, eskiz elədim. Və əvvəlki vəziyyətinə qaytararaq, yəni o itib batması, yəni bu bizim sənətdir. Belə bir qamçı düzəltdim və bu xüsusiyyəti də nədir? Buradan açılır.
Bunun içərisindən bax belə bir bıçaq çıxır. Kisiyə bölünür və bağlanır deməli belə. Yerindən olur qamçı, bax belə bir vəziyyətdə. Və bundan əlavə də mən əvvəllər görmüşdüm, bilirsiniz, hər bir işin arxasında böyük bir incisənət durur. Hər xalqın özünün incisənəti var. Bunu dünyada ilk dəfə istifadə edənlər olubdur, Amerika hinduları. Və ondan sonra onlardan istifadə edirlər almanlar, indi nə qədər də suvenir şəkildə belə buraxırlar. Mən də oturdum, düşündüm ki, əgər bizdə belə bir qamçı varsa, cüyrəyinə istifadə olunur, bunun bıçağını da eləmək olar. Və biz gördüyünüz kimi mən bunu şərq stilinə saldım, formanı görürsünüz, şərq və biraz da bəzək eləməklə belə, adam etlər üstündə işləməklə, gəldi belə bir milli bizim bıçaqlar, ox bıçaqlarımız alıbı, cüyrəyindən bıçaqlar. Mübariz Əkbərov metal üzərində oyma sənəti ilə məşğul olarkən müxtəlif ölçülü alətlərdən istifadə edir. Onlardan bəzilərini isə əməkdar rəssam özü hazırlayır. Bu işdə xüsusi alətlər tələb olunur. Onun bəzilərini demək olar ki, özüm tapıram. Dünyada olmayan bir alətlərdir. Məsələn, bayaqları mən sizə orada qalyanları göstərdim. Onu dünyanın heç bir ustası işləyə bilməz. Çünki onlar... Bax, deyirlər, o qarelka deyirlər də, onunla işləyirlər. Onunla da işləyəndə içəridə taxta istər-istəməz yanmalıdır. Mümkün deyil bunu işləmək. Mən də ona görə xüsusi bir alətlər düzəltdim, elədim. Onunla işləyirəm, yəni istədiyimə nail oluram. Ondan əlavə də şiirdə qalan, bax, bu yiyələrdir, sonra bu bor maşının uzluqlarıdır. Onunla istər-istəməz alıram, sonra bax, bax, belə bir materialdır. Gümüşü özümü alıram, bunu bax, belə sim halına salınır, təmizlənir və yəni istədiyin ölçülər alınır. Ondan sonra da bax, bunu işləyirsən. Mübariz Əkbərovun bugünə dək Türkiyə, Danimarka və Almaniyada fərdi sərgiləri keçirilib. Qəhrəmanımız gələcəkdə ölkəmizin müxtəlif bölgələrində sərgi təşkil etmək fikrindədir.